Bir daha hər birinizi salamlayıram. Ümid edirəm, fasilə vaxtını yaxşı dəyərləndirmisiniz. Yüksək əhval-ruhiyyə ilə biz növbəti panellərə keçid etmək istəyirik. Qeyd edim ki, hər paneldən sonra sizə qiymətləndirmə SMS-i gəlir Qmetr proqramı vasitəsilə və sizdən xahiş edirik ki, siz bizim panelləri qiymətləndirəsiniz ki, biz sonradan geri dönüşlərinizi izləyə bilək. Beləliklə, günün ikinci yarısının ilk panelini sizə təqdim edirəm. Strategiya paneli olacaq. Anar Bayramovu dəvət edirəm səhnəyə. Hamınızı xoş gördük, dostlar. Səsim gəlir. Əvvəlcə deyim ki, birinci panel kimi belə qlamur, əyləncəli olmağa söz vermirik. Bizdə hamısı iki xeylaqlardır. Strategiya nisbətən ağır mövzular olacaq. 6-cı ildir ki, Milli Marketing Forumunu keçiririk. Hər dəfə bizdə mütləq marketing strategiya paneli olur. Çünki çox vacibdir marketingin strategiyadan irəli gəlməsi. O, Murad bəyin dediyi kimi, hər bir şirkətdə o müəllim olur, bəli, müəllim. Həmin o müəllimin yatıb yuxuda nə görməsindən asılı olmayaraq şirkət idarə olmalıdır. Yəni, şirkətin hədəflərinə, ambisiyasına uyğun strategiyası olmalıdır və davamlı olaraq o strategiya təkmilləşməlidir. Strategiya o demək deyil ki, yazıldı, qoydu bir qırağa. Quran ayəsi kimi, xeyr, strategiya dəyişməlidir, strategiya canlı olmalıdır. O strategiyalar, güclü strategiyalar ki, onlar mühit dəyişdikcə uyğunlaşırlar mühitə və strategiya baxış da dəyişir, şirkətlərin strategiya baxışı da dəyişir, trendlər dəyişdikcə. Ona görə strategiya paneli bizdə həmişə aktualdır. Bizim çox dəyərli spikerlərimiz var ki, mən inanıram ki, bugün hamınız razı qalacaqsınız. Bunu mən ona görə əminliklə deyirəm ki, mən o çıxışların hamısını, təqdimatların hamısını görmüşəm və inanıram ki, zövq alacaqsınız və xahiş edirəm ki, sual-cavablarda da aktiv iştirak edin. İki gün əvvəl bir kitabım çapdan çıxıb, Biznes İdarəçiliyi adlı kitab. Suallarınızı ən xoşladığım deyək, çünki subyektiv seçim olacaq. Ən xoşladığım sualın müəllifinə bir kitab hədiyə edəcəm.